Belə məktəblərdən biri də Lənkəranda yerləşən şəhər xüsusi internat məktəbidir. Burada 106 uşaq təhsil alır ki, bu ildə birinci sinifə 20 uşağa qədəm qoyub. Onlara dövlət tərəfindən lazımi məktəb ləvazimatları verilib. Məktəbli uşaqların təlim tərbiyəsi ilə 37 müəllim, 12 tərbiyəçi məşğul olur. Şagirdlərimizlə logoped, psixoloq, yəni tibb məntəqəmiz var ki, həkim, tibb bacısı onlarla məşğul olurlar. Hər gün onların səhhətləri ilə, yəni lazım olan dərmanların verilməsində köməkliyi, onların səhhətləri ilə məşğul olurlar. İnternat məktəbində həmçinin idman salonu, emalatxana, yataq otaqları, yeməkxana, oxu salonları, kompüter sinifi, uşaqlar üçün istirahət və oyun otaqları da var. O otaqda uşaqlar istirahət vaxtlarında tərbiyəçilərimiz məşğul olurlar. Yəni domino ilə, şaşki ilə, şahmatla, televizorumuz var, videomuz var. Yəni hər yaş qrupuna uyğun özlərinin məşğuliyyəti var. Kompüter dərsləri keçirilməklə bərabər onların intellektual səviyyələri də yoxlanılır. Hər bir uşağa fərdi yanaşma olur. Qalan istirahət vaxtlarında şəhərimizin görməli yerlərinə, muzeylərə, parklara gedirlər. Biz 7 rayon ərazisi üzrə işləyirik. Daha çox burada bizdə olur, Astaradan olur, Cəlilabad rayonundan olur. Məsələn, Səlyandan çox uşaqlarımız var. Həmin uşaqlar da bizdə gecələyirlər. Məktəbdə təhsil 10-cu sinifə qədərdir. Son sinifdə olan uşaqlar istehsalat təlimi ilə məşğul olur. 1979-cu ildən fəaliyyət göstərən internat məktəbi 2006-cı ildən yeni binaya köçürülüb. Səda Kərimli, Hicran Şükürov, Lənkəran.